şeydi, videodu. Eğer sağ qalsa, şəhid olmasa, inşallah ki sağ qalar. Buranı heç vaxt yaddan çıxartmayacaq. Bax buranı. Ölənə qədər buranı alınacaq. Yani kapanır. Gəlmişik gecə ilə buranı götürmüşük gecə ilə. Səhər açılıb görmüş hər tərəfimiz ermənidir. Ermədini də bizə atmadığı bir dənə tulqa qalıb. Raketlə vurublar, tankla vurublar, təyirlə vurublar. Minamyotla, AGS-lə, hər şeylə. Amma buranı vermirik indi. Vermirik buranı, amma öz aramızda çox çətinlik çəkirik, çox çətinlik. İnşallah salamatçılıq olar, bu bizdə bir xatirə olaraq qalar. Allah razı olsun. Allah can sağlık versin. Amin inşallah. Çok sağ olun. Əsgərlərimizin, zabitlərimizin o günləri qarşısında hamını çok sağ olsunlar, var olsunlar. Şükür. Sevindi yaşadılar. Hamısına iyi yaşadılar. Hamısının qarşısında başlayalım. Amin. Amin. Allah'a emanet olun.